İraq İslam Əməkdaşlıq Təşkilatı çərçivəsində daim Azərbaycanı dəstəkləyir və bu dəstək Azərbaycan vətən müharibəsi günlərində də hiss etdi. Bu fikirləri bütün Qafqazın Şeyxi Qafqaz Müsəlmanları İdarəsinin sədri Hacı Allahşükür Paşazadə İraq Parlamentinin Xarici Əlaqələr Komitəsinin sədri Şerko Mirvaisin başçılıq etdiyi nümayəndə heyəti ilə görüşü zamanı dedi. Dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sədri Mübariz Qurbanlının və Milli Məclisin Azərbaycan-İraq Dostluq Qrupunun üzvlərinin də iştirak etdiyi görüşdə çıxış edən bütün Qafqazın Şeyxi Azərbaycanla İraq arasındakı münasibətlərin qədim tarixə malik olduğunu qeyd etdi. Bildirdi ki, iki ölkə arasında möhkəm dini mədəni əlaqələr mövcuddur. Mən özüm iştirak eləmişəm və görmüşəm. Mənə göstəriblər Nəcəfdə başı mədrəsəsinin olması. Bu göstərir ki, Azərbaycanla İraq arasında olan əlaqələr çox qədimdən, çox ziyarət eləmişəm. Mənim əlaqələrim həmişə oray alimlərlə əlaqələrim olmuşdur. Baxmayaraq ki, Sovet dövrü idi, çətinliklər idi. Azərbaycan xalqı, Azərbaycan dindarları həmişə imkan daxilində o müqəddəs yerləri ziyarət eləmək arzusunda olublar. İnqilabdan sonra İraqı ziyarət eləmişəm ziyarətçilərlə bərabər. Axır vaxtlarda bizim əlaqələrimiz bu xəstəliklə əlaqədar olaraq ziyarətçilərimiz və əlaqələrimiz biraz azalmışdır. Amma Azərbaycanla İraq arasında olan əlaqələr və dövlətin münasibətləri həmişə yüksək olub. Hacı Allahşükür Paşazadə qonaqların diqqətinə çatdırdı ki, Azərbaycan ərazilərinin 20%-ni 30 il ərzində işğal altında saxlayan Ermənistan xalqımızın maddi və mədəni irsinə qarşı ağla sığmaz vandalizm həyata keçirib. Düşmən əzəli torpaqlarımızda olan ziyarətgahları, dini və tarixi abidələri dağıdıb, hətta oradakı məscidlərimizdə donuz saxlayıb. Bununla da İslam dininə iman gətirənləri təhqir edib. Azərbaycan xalqı 44 gün içərisində Ali Başkomandanın rəhbərliyi ilə, İlham Əliyev cənablarının rəhbərliyi ilə öz torpaqlarını azad etdi. Bizim ərazilərimizin, Azərbaycan ərazilərinin 30%-ni demək olar ki, Ermənistan işğal eləmişdi. O torpaqlarda olan bizim ziyarətgahlarımız, məscidlərimiz, hətta kilsə, sinagog və bunlar hamısı demək olar ki, darmadağın edilmiş. Erməni işğalçıları fəqət məscid deyil, hətta məzarları qazıb çıxartmaq, məni ekstremistləri bunları eləmişdir. Amma bugün erməni kilsəsi başda Qaragin olmaqla dünya ictimaiyyətinə ermənilərin öz torpaqlarından güya azad çıxarılması və oradakı kilsələrin dağılması haqqında danışır. Erməni kilsəsi bugün erməni cavanlarını, erməniləri Qarabağa müharibəyə çağırış edir. Bir əlində Kalaşnikov, bir əlində də İncil olan din xadimi əlbəttə sülhdən danışa bilməz. Azərbaycana səfərindən məmnunluğunu bildirən Şerko Mirvais ölkələrimiz arasındakı münasibətlərin daha da inkişaf etdirilməsinə maraqlı olduğunu vurguladı. Komitə sədri bildirdi ki, İraq 44 günlük haqq mübarizəmizdə Azərbaycana dəstək oldu və bu hər zaman belə olacaq. İraq parlamentinin nümayəndə heyətinin üzvü xanım Maya Danajarın sözlərinə görə Azərbaycanla İraq arasında möhkəm mənəvi bağlar var və bu bağlar tarixi inkişaf mərhələsi keçib. İnşallah hər zaman Azərbaycanı yəni ziyarət edəriz və tarixi də bizim tariximizə çox yaxın. Çox sevindik ya Azərbaycan da aynən bizim gibi öylə zorla, zulümlə yaşamış, öylə zorla kendi hüquqlarını əllərinə almışlar. Görüşdə həmçinin vətən müharibəsində iştirak edən şəhidlərimizin əziz xatirəsi yad edildi və ruhlarına dualar oxundu.